Dostlar salam, hər vaxtınız xeyir olsun. Deməli, təkrardan sayılar 40 test birinci sual. Aşağıdaşlardan biri düzgün variantdır. 100, 1000, million, billion qabağında rəqəm verəndə qəti şəkildə cəmlənmirlər. Bu bir. İkincisi də yiyəliyə də yəni düşmür. 800'ün yəni belə bir şey yoxdur, bilmirəm. Olsa da 800'ün nəyi isim verin, həm də ki cansızdır, məntiqsizdir. 8-i cəmləndirib dalıca da 100, 1000 falan filan da vermirik. Ya da 8 olması başqa rəqəm olsa fərqi yoxdur. Bunlardan sonra hər hansı bir artikel verib 100, 1000, million falan da vermirik. Düzgün cavab B-dir. Yəni bu normal bildiyimiz 800 deməkdir. Aşağıdaşlardan biri səhvdir. 100 deməkdir. Yəni 100 düzdür. Hundreds of people bu da düzdür. Sağı cəm, solu cəm, ortada da of. Bu şəkildə. Dikdömünü falan filan vermirsiniz. Yəni of the people olmaz. A thousand books bu da düzdür. Thousands of books bu da düzdür. Yəni A nədirsə C odur. B nədirsə D odur. Amma E variantı səhvdir. Niyə? Ya burada of verməliyik ki yoxdur. Hundreds of books, yüzlərlə kitab. Ya da E ya da 100 books bu şəkildə olmalıydı. Bu da yoxdur deyə E variantımız da səhvdir. Düzgün variantı istəyir. At first 2 zid fikir üçün istifadə olunur. Yəni əvvəlcə belə idi, sonra da elə oldu. Bu deyir ki, at first I was nervous. Əvvəlcə həyəcanlı idim. Amma sonra rahatladım. Ümumiyyətlə yadda saxlayın, nervous əsəbi demək deyil. Bəzən müəllimlər səhv tərcümə elədiyindən dolayı testin cavabını səhv yazırlar məntiqi testlərdə. A variantı düzdür. In the first diye bir şey yoktur. In the beginning var. Tamam, ya da at first var. Ya da ne bileyim first var. First var. Ya da in the first century diyərəm. The first üstəgəl isim. Belə bir şey yoktur. Məntiqsizdir. I firstly met yox. I first met. Yəni ilk dəfə görüşdüm onunla bulaq başında 2018-ci ildə past simple'ın zaman zərfi kimi verməksə feildən əvvəl verir, amma el-vaysız. We have first met yenə də past simple'ın zaman zərfi kimi işlənir. Present perfect'in yox. Present perfect'də dəqiq zamanlarda bilirsiniz ki işlənmir. He at first belə bir şey də yoxdur. O həmişə birinci çatır. Demək istəyirsə he always arrives necə? First. Bu da zaman zərfi olmur, tərzi hərəkət zərfi olur, feildən sonra gəlməlidir. Belə bir şey də yoxdur, bizə də qalır nə? A variantı. Düzgün variantı istəyir. 1.5. 1.5. Bu 1, bu da yarım. Yəni 1 yarım. Yəni 1,5. Kəsr sayımız 1,5'dir. Kəsr sayı 1-dən böyük olanda təyin etdiyi isim nə eləyir? Cəmlənir. B variantımız düzdür. 1.5. A, B variantımız düz deyil. Niyə? Çünki E'si yoxdur. Ümumiyyətcə 2'də 1 nə deməkdir? Bərabərdir. E half deməkdir. E'sini yeməyin. Burada veribdir. Sorry. Düzgün cavab C variantıdır. We waited 1.5. E'si və burada da E'si yoxdur. Böyle bir şey yok. E1 diye bir şey yok. Ümumiyyətcə E1, 1E bunlar yan yana belə bir şey yoxdur. 1.5 olmalıydı. C variantımız səhvdir. Səhvi istəyir. There were hundreds of people. Yüzlərlə insan. Hundreds of books. Thousands of books. Yəni bunu bilirsiniz. A thousand books. Bu da düzdür. 1 ver, E ver, 2 ver, 3 ver. Fərqi yoxdur. Thousand cəmlənmir, amma təyin etdiyi isim cəmlənir. Düzdür. She donated hundreds of dollars. Bu da düz. Yəni hundreds of people nədirsə hundreds of dollars ya da thousand of stars eyni şeydir hamısı. A million, onda səhv nədir? Gözümdən nəsə qaçdı, anlamadım mən. Təzdən baxıram arkadaşlar. A million people, yəni 1 milyon adam, burada səhv heç nə yoxdur. A, D variantında problem var. Thousands, S-i yoxdur. Thousands of stars. Yəni of'dan sonraki cəmdirsə, soldakı da thousands, hundreds, millions, billions, bunlar da cəmdə olsun. Dozens, okay. 1 quarter nə deməkdir? 4'də 1 deməkdir. Düzdür. 2 fifth, fifth. Nəsə bunların bu fifthləri nəsə 5. İndi fikir verin.
Yuxarıdakı hər nədirsə bilmirəm, sürətdir, nədir o, mən həmişə yadımdan çıxır. Aşağıdakı məxrəzi deyəsən. Nəysə, yuxarıdakı birdən böyük olduğuna görə aşağıdakı S qəbul edib. Bu da diqqətli olun. İndi üçüncüyə baxın. Bu da 5-də 3-dür də deyəsən. Yuxarıdakı birdən böyükdür, amma aşağıdakı S qəbul eləməyib. Görsən, bu yoxdur. Bu düzdür, bu düzdür. 2 and a third. Bu 2 tam. A third 3'də 1 deməkdir. 2'da 2. Bu deməkdir. Yəni düzdür bu da. 1/3. Bu səhvdir. Niyə səhvdir? Çünki yuxarıdakı 1'dir, aşağıdakı da 3'dür. Yuxarıdakı 1'dən böyük olsaydı aşağıdakı S qəbul edərdi. Səhvdir. Məsələn 2 olsaydı, 3 olsaydı bəli, aşağıda thirds deyərdik. 1, 2, 4 A variantımız düzdür. 2'də 1 nədir? A half deməkdir. A half. Var, a half ya da 1/2. Var. C var. A half ya da 1/2. Qalanları səhvdir. 8. Bu yəqin ki illərdir. İllər görən necə? 1995 deyə bilərik. Məsələn 1995 düzdür. Hətta 1995 deyə biləcək. Azərbaycan versiyası ki bizdə səhv istəyir. 1500 yəni 1500 deyə bilərsiniz. 1500 də deyə bilərsiniz. 1500 bu şəkildə də deyə bilərsiniz. 2000 nədir? 2000 yəni 2000-ci ildən danışır hər halda. Ümumiyyətlə, yəni o olmasın, fərqi yoxdur. İl olmasın, başqa şey olsun. Siz 100,000, nə bilim, million, billion bayaq da gördük. Bunlar qabana rəqəm verəndə bunlar ümumiyyətlə cəmlənməyəcək. Elə səhvimiz budur. 1801. Yəni ili bu şəkildə deyə bilərsiniz. Ya da deyin ki 1801. Bir də bu şəkildə, ili bu şəkildə deyə bilərsiniz. 347 də deyə bilərsiniz. Ya da 347 də deyə bilərsiniz. C variantımız səhvdir. 9. Beth always arrives first. Yadda salın. Firstly cümlənin əvvəlində gələn ya da hərəkət ardıcılığa birinci sən bunu elə, sonra onu elə. Bax, onu firstly şəklindədir. O firstlydir. First ola bilir, amma fiildən sonra yox. Okay. First you go to school and meet your friend. Birinci deyət dostundan görüş və məktəbə gedib sonra dostundan görüş. Bax, o şəkildə ya da firstly. Okay. Elvay olmasın. Bu şəkildə də olmasın. B variantı düz görürsünüz. Birinci həmişə bet mitinqlərə, iclaslara gəlir. Ümumiyyətcə, birinci mən gələm, ikinci sən gəlsən, üçüncü sən gəlsən, bu şəkildə verəndə bu zərf olur. Zərf olduğu üçün qabanda the artiklı olmur və o feildən sonra gəlir. Yəni, təyin elədiyi feildən sonra gəlir. Bunu bura verə bilməsən, təyin elədiyi feildən sonra gəlir. Feildən əvvəl gələndə o adətən keçmiş sadə zaman zərfi olur. Burada da zaman da keçmiş də deyil. Ümumiyyətcə, başdan ayağı səhvdir. Beth arrives at first. At first da iki zid fikir arasında. Burada bir dənə fikir var, ikinci zid fikir yoxdur. Məntiqsizdir əslində. Ona görə belə qalır B variantı. Half of, ümumiyyətcə, half-ı, baxın, iki tip isimlərlə işlədir. Biri normal bildiyiniz isimlərlə işlədin. Biri də ölçülərlə. Məsələn, bu ölçüdür. Ölçülərini ancaq bu şəkildə verə bilərsiniz. Half a kilo. Of yox, bir şey yox. Amma normal isimlə işlətmək istəyirsə, tək olsun, cəm olsun, sayın olsun, fərq yoxdur. Həmin ismin yarısı demək istəyirsə, burada mütləq determiner olmalıdır. Ya onu of-la verərsiniz, half of the students, yəni half the students. Okay? Məsələn, A variantında the'si yoxdur. B variantında da the'si yoxdur. Of istəyirsən ver, istəyirsən vermə. C variantında da var. İstəyirsən bunu half of the students dinə, istəyirsən half the students dinə, düzdür. Half a student səhvdir. Birincisi bu ölçü vahidi deyil. İkincisi cəmdədir. Üçüncüsü cəmin qabağında E artiklı var. Yəni avtomatik səhvdir. Və the-ni də gətirib half-ın qabağına verməyin. Əgər half determinerdirsə, hardan biləm determiner, üstəgəl isim var, ismi təyin edir. O zaman half-ın qabağına the artiklı gəlmir. O isim deyil axı. Anlatabildim mi? İsim deyil. Sən onun qabağına the artiklı verə bilmərsən. Half normalda sizə necə düşər? Determiner kimi düşər. Yəni, belə deyil, sanki bir əvəzlikdir, meni kimi, fiil kimi, belə. Özünə söz gələn ismi təyin eləsin. Bir də kəsr kimi. A half, 2-də 1 demək.
Half ingilis dilində, orijinal ingilis dilində danışıram. Sifət də olur, zərf də olur, isim də olur. Bunu yadda sal. Yəni determinerdən əlavə. Many millions, düzdür, milyonlar. A few million years, 2 million years, 5 million years təyin elədi isim cəmlərini. Bu da düzdür. Some hundreds of bombs, several thousand books, 800. Bax, burada problem var. Belə verə bilərsin. Yəni, hundred, bunu qoyuram kənara sama. Hundreds of bombs deyə bilərsin. Yüzlərlə bomba. İndi o hundreds'in qabağında some, several, many problemdir. Yəni, bu tip quantifierlardan gətirə bilərəm. Heç bir problem yoxdur. Ya da ki, belə eləyək. Əgər of'u götürsəm, onda several, ya da some, ya da many, million, of'suz. Üstəgər isim verərəm, amma ismi yenə cəmləndirərəm. Okay? Amma həmişəki səhv hardadır? E variantındadır. Nədir? Mən 100 ya da 1000 ya da million qabağında rəqəm verirəmsə, heç vaxt bu 100 neysə cəmlənməyəcək. Onun üçün E variantımız səhvdir. İndi bura baxaq. Okay, bu nədir? 3-də. Hamısında 3-də 2 sözü var. 3-də 2 nə deməkdir? Budur. Yuxarıdakı 2 deməkdir. 2-dir. Ona görə bunu çaşdım. Yuxarıdakı surətdir və yuxarıdakı birdən böyük olduğuna görə aşağıdakı da nədir? S ilə cəmlənməlidir. Məsələn, burada cəmlənməyib. Burada cəmlənib, burada cəmlənib, burada cəmlənib. Burada cəmlənməyib. Məsələn, E variantında cəmlənməyib. Cəmlənməliydi. İndi B, C, D arasına qalıram. 2/3 share. Share tək olduğuna görə mütləq burada E istir. Bu adi isimdir. Yəni, 3-də 2'lik səhim deyək, pay deyək, hər nə deyirsiniz deyin. Tamam mı? E'si yoxdur. İndi bura baxaq. Yenə burada E veribdir. Amma buradakı cəmdir. Yəni, bu E əslində aiddir buna. Tamam mı? Bir paydır, məbləğdir, hər nədirsə. E, share. Necə share? 2/3. 3'də 2'lik. Yəni, kəsir sayından düzələn bir təyindir, bir sifətdir sanki. Okay, B variantımız düzdür. A full weeks course. Əgər course burada varsa, var. Onda mütləq onu təyin eləyən biz burada, əgər bu, bax, belə bir şeydirsə, görürsünüz, burada da var, burada da var, burada var. Yəni, defisli söhbətdirsə, onda bu course'u təyin eləyən mütləq burada determiner vermək lazımdır. Veribdir. Məsələn, burada verməyib. Burada da bu yox lazım deyir. Course'suz yoxdur. Yəni, C'də verməyib deyə C variantı səhvdir. A-da veribdir, amma səhv eləmişsə burada defis yoxdur. Ona görə bu variant burada səhvdir. Gəl buna baxaq, görə burada defis. Okay. Burada da görürsünüz defis veribdir. Amma təyin elədiyi isim yoxdur. İsim də olmalıydı. Sadəcə burada nə deməliydi? Nə qədər davam edirdi? 4 weeks. Normal. 4 həftə. Yəni burada mən niyə defis verirəm? Bu sifət ilə bəs onu təyin elədi. İsim hanı? O da bəllidir. C'də də E'si yoxdur. Bunu da çıxartdım. D, E arasında qalıram. Burada deyəsən var, defs var. Okay, bu düzdür. E, course-idir. For defs week. Week'i də bilirsiniz ki, cəmləndirə bilməlisiniz. Yəni, defsdən sonra gələn, ümumiyyətcə, defsdən sonra gələn, ölçü bilən isim cəmlənməyəcək. Burada da hər şeyi vermirsən, düz gətirmirsən. Bəs bu yazıq E-nin təyin elədiyi isim hanı? Məntiqsizdir. Okay. Yəni, full week sifətdir. E, silent tək isimdir. Silent tək isimdə bilirsiniz ki, silent tək isim istəyir, article. E, and silent tək isim istəyir. Amma o isim yoxdur, səhvdir. Və burada qalır nə? Bir dənə D variantımız. Mən də D-nin üstündən niyə xət çəkirəm, onu özüm də bilmirəm. Cavab da olur D variantı. Hələ ki, ümid edirəm, texniki səhv yoxdur. 500 people, hər şey düzdür. 500 people, 1000 times, bu da düzdür. 1,400,000. 1,400,000, burada da bir şey görmürəm. 200, burada səhv var. Çünki rəqəmdən sonra gələn 100 cəmlənmir. D variantımız səhvdir. 1000 pounds, bu da düzdür. Yəni A, B, eyni şeydir əslində, say və sadəcə isimlər dəyişib. C adi saydır. D-də bir dənə prostur, rəqəmdən sonra gələn 100 cəmlənib, bu da səhvdir. Note budur. İndi ona 0 deyən də var. 0.6 of a mile decimaldır. Bu decimallar bilirsiniz ki, yəni ofla dişlərini direkt ismi də təyin edir. Amma direkt ismi təyin edir, fərqi yoxdur da. İsim
cəmlənməlidir. Yəni birdən kiçik olsa da sayı, birdən böyük olsa da isim cəmlənməlidir. 0.6 miles görürsünüz, S-i yoxdur. 1.3 millimeters S-i var, amma burada yoxdur. Deməli, burada düz olan variant 1-3 olacaq. Qəşəng testləri xoşum gəldi. Wrong'u half an hour, düzdür. Yəni a half hour deməli. O British English, American English ikisi də istifadə olunur. Half the students ya da half over the students. Amma students'ın qabağında mütləq şəkildə nə olmalıdır arkadaşlar? Determiner olmalıdır. Okay? Half a mile, bu da bizdəki ölçülərlə bu şəkildə işlənəcək. D variantı. Half a mile, half a day, half a kilo, half a meter. Fərqi yoxdur. D variantımız səhvdir. Aha, yenə bax görürsünüz, burada isim var, burada E var. Deməli, bu defisli olmalıdır, amma defisi yoxdur. Gördünüz, bu səhvdir. B variantımız düzdür. Defisdən sonraki isim cəmlənmir. Tamam mı? Bu D variantında problem var arkadaşlar. Ne diyeceğim ona, ne meseledir? Burada da defisi vermeyip yadından çıxır. Versə də belə yenə də səhv olacaq. Niyə səhv olacaq? Çünki eynən bu alınmır. D də düzdür arkadaşlar. Bunu mən necə gözümdən yayını bunu anlamadım mən. Niyə düzdür? Çünki break tənəffüs deməkdir və sayılır. A 15-minute break, 15 dəqiqəlik bir dənə tənəffüs. Burada isə breaklərdir, tənəffüslər. Yəni 15 dəqiqəlik tənəffüslər. Tənəffüslər cəmdir deyə mən qabaqdan E verməmə ehtiyacı yoxdur. Bax, burada problem oldu. Yəni nə qədər baxsam da yenə də bir texniki səhv çıxmalıdır. Several hundred books, several hundred, 200, 500. Okay, bunu oxşuyub. Burası bir dənə məsələ olur ki, 100,000, million, bundan qədər rəqəm verəndə 100 cəmlənmir. Amma several falan versən cəmlənər. Tamam mı? Onda da direkt isim təyin elə bilmir. İndi bu problemdə bir neçə yüz kitab deməkdir. Bu da hər şey okeydir. Many millions of people, yəni millions of people deməkdir. Bu da düzdür. Some hundreds of bombs, yəni hundreds of bombs deməkdir. Bu da düzdür. Several və burada körlərdir. Əgər of'un sağında direkt cəm isim varsa, bu da mütləq şəkildə nə olmalıdır? Cəmdə olmalıdır. Yoxdur. A few million years eyni şey A'dadır. Several hundred books. Several million years. Eyni şeydir. Yəni many, few, a few, nə bilim, some, several. Gətirdin bu million, hundred, thousand'a verdin. Üstəgəl isim verə bilərsən, amma ismi cəmləndirmə şərti ilə. Yəni bu da düzdür. İndi bura baxaq. İndi E'si varsa burada mütləq bu olmalı. Çünki E buna aiddir. Burada da defs olmalıydı və bu da cəmlənməməli idi. B variantımız düzdür. E'si var. Buna aiddir. Amma defsdən sonra gələn cəmlənməməlidir. Sayılan tək isim var. E'si yoxdur. E'si var. Defsi yoxdur. Bu da cəmlənməməlidir. Bu da cəmlənməməlidir. Çünki E notes deyə bilməyəcəksən. B variantı düzdür. Qəşəng sual. Xoşum gəldi. Hundreds of pounds, bayaqdan 70 dəfə görmüşük belə bir şey. Several thousand times, a few million years bayaq gördük. Yəni, some hundreds olmalı. Çünki sağım cəmdirsə, solum da cəmlənməli. Several million pounds, bu da düzdür. D variantımız səhvdir. Önemli olan göz öyrəşsin. The firstly deyə bir şey yoxdur. Ümumiyyətlə, firstly'nin qarşısında the article olmur. Firstly düzdür. Okay. Niyə düzdür? Əvvəlcə deyir, ilk öncə biz nə etməliyik? Yəni, burada ardıcılıq anlamında deyirəm. Daha çox data yığmalıyıq. Sonra isə filan şey eləməliyik. Yəni, o anlamda. First ya da firstly. Okay. Amma at first'ı versənsə, bu da 2 dənə cümlə olmalıdır. At first bunu elə eləyirdik. At first mən onu başa düşmədim. Sonra dınqələdi. Bax, elə bir-birinə zidd olsa, okay. Sonra, əgər bir feildən sonra gəlirsə, yəni birinci mənasına, yox, feildən qabaq gəlirsə, belə deyim də, yəni bu keçmiş sadə zaman zərfidirsə, köməkçidən sonra, to be-dən sonra əsas feildən əvvəl gəlir. İlk dəfə mən əliyinə falan vaxtı görüşdüm. Yəni ilk dəfə mənasında. Yox, normal bildiyimiz əsas feildən sonra gəlsə, bu birinci, yəni tərzi hərəkət zərfi kimi çıxır. Ona görə səhvdir. Yəni firstly, ümumiyyətlə firstly-ni dedik. Firstly hard olacaq, belə bir şeydir. E variantımız niyə səhvdir? Yəni firstly o first person olmalı. Yenə də səhv var burada. Heç nə. B variantımız düzdür. 22-yə gedək. Okey, bu nədir? Bu budur. Yəni yuxarıdakı yenə sürətdir deyəsən. Birdən böyük olanda aşağıdakı məxrəcimiz S-lə cəmlənir. 15/16 bu da belə deyə bilirik. 7/10 over liter, bu S yox. Yəni birinci rəqəm sürətdir. Belə.
Ona görə bu cəmlənməlidir. 3/4 birinci rəqəm budur. Yəni surət birdən böyük olan aşağıdakı cəmlənibdir. 1.5 hours olmalı. Çünki 1,5 deməkdir. Birdən böyükdür. Birdən böyük olanda təyin elədiyi isim kəsr saylarında cəmlənməlidir. 1, 2, 4 A variantı. A variantı. Several thousand times, thousands of times, millions of people, 200 rəqəmdən ümumiyyətcə 100 maddə cəmlənmir. Əgər burada determiner varsa, burada cəmlənmir. 1, 2, 3. 5-cini yadda saxlayaq. Nədir bu yadda saxlamaq? Deməli, of'u verdim. Soldakını cəmləmək istəyirəmsə, okay, mütləq sağdakı da cəmdə olmalıdır, amma burada heç bir determiner olmamalıdır. Sağdakı cəmdədir, amma burada determiner verirsən, korlamsın. Okay, 1, 2, 3. Yəni C variantı. A crowd of several thousands. Yəni bunu heç bu tərəfi qoy kənara. Many millions, some hundreds, eyni şey, düzdür. Several thousands of Lebanese. Burada səhv var. Əgər sağdakı cəmdədirsə, bunu cəmləndir. Yox, sağdakı the Lebanese'dirsə, onda cəmləndirmə. Hər halda səhvdir. Thousands of years, bir nədirsə, 3 də eyni şeydir. Thousands of jobs. Oo. Bir rəqəm. Thousands deyil. Dedim o yalaq, burada da səhv var. Adam gözümə dəymir. O qədər şeyi dık izah edirsən ki, gözümə belə göründü. Nəysə, bunda S-i yoxdur. 2, 4. D variantı. Hundreds of thousands of people. Eyni şeydir. Hundreds of people denən buna, thousands of people denən ya da hundreds of thousands of people. Yəni 100 minlərlə insan. Belə bir şey. Several thousand people. Düzdür. Several thousand of. Yəni bax görürsən, of'un sağı determiner olmadan cəmlə bir isim verirsə, soldakı da cəmlənməlidir. Yoxdur. Millions of dollars. Mən buna baxaram. A few hundred students. Əgər özünə soy isim varsa, təbii ki, bu 100-i cəmləməyə ehtiyac yoxdur. C variantı. S yoxdur, çünki 3 birdən böyükdür. B variantı düzdür. S yoxdur, çünki 2 birdən böyükdür. Heç B variantı. 509. Bu tək oxunmur. 500. Sonra 9 deyə bilərsən. Burada da S yoxdur. Niyə S yoxdur? Çünki 4 surətdir, birdən böyük. Nəysə B variantımız. Cancer kills nəsə a few thousands. Əgər özünə sonra direkt təyin etdiyi isim varsa, bunu cəmləndirməyin. Many thousands, yəni thousands of deaths. Azərbaycan sözləri də dilim bezdim bunların fısından. Thousands of women, bu da düzdür. Many million, bax, of'dan sonra cəmdə direkt determinist isim versənsə, bunu cəmləndirməlisən. Səhərdən eyni səhvləri 70 dəfə görürük. Tak что, arkadaşlar, sizdən istədiyim videoya baxın. Videoya baxmadan sual verirsiniz. Videoya baxın, sonra sualınızı verin. Tamam mı? 1, 4. D variantı. Qardaş, bizdən səhvi istəmir, bizdən düzü istəyir. Həmişəki Cəlil öz ampulasındadır. Quota yox, a quota, a third, a half, okay? Yəni B-ni yadda saxlayacağım. D-si də yox, burada da E-si yoxdur. Quota profits yox. Quota profit nədir, qardaş? Quota profit. Lap deyə a quotadır. Deyək ki, 4də 1. Direkt deyirsən ki, ismi təyin edilsin. Eləsin. Amma bu birdən böyükdür axı. Bu nə deməkdir? 0-dan %25 demək. Birdən böyük olduğuna görə direkt ismi təyin eləyə bilmir. Ona görə mən bunu of ilə verməliyəm. Of ilə verəmsə, bundan da bu uzlaşma hər nəsə, equator, equator, equator deməliyim. O da bir dənə hardadır? B-dədir. İnanın bunları verintiyə, sizə o mega sual yazanlara yaza bilməyəcək. Yəni 40 dənədən, bəlkə 20-sin, bəlkə 25-in, bəlkə içindən kimsə güclü 30-un yazar. Ciddən deyirəm. Buna apar universitet müəllimlərinə də vereyim, bu 40 dənə sualı. İnanın 30-unu yazsalar sevinərəm. Ciddən deyirəm, ha. Yəni bu testlər sizə elə-belə gəlməz.
Respublikaya verin, yenə də eləyə bilməyəcəklər. Bunu burada deyirəm. Bunu public'a qoyacağım bu testi. 3/4 length sleeves. Baxın. Bu necə deməkdir? 3'də 4 deməkdir. Düzdürmü? Yenə bu deyəsən sürətdir. Azərbaycan dilində yuxarıdakı sürət. Hər neysə. Birdən böyük olduğuna görə aşağıdakı nə eləməlidir? S ilə cəmlənməlidir. Məntiqlə belədir. Amma belə deyil. Niyə belə deyil? Quarter məsələsində özündən sonra isim varsa o zaman quarterdakı S bildiyim qədər nə eləməlidir? Düşməlidir. Okay? Bu ise yani uzunlukta olan belə bir ifadə, onu cəmlənməyə ehtiyac yoxdur. Cəmlənməyəcək. Nə qalır? 3/4 length sleeves. Okay? Yəni 3'də 4. 4'də 3 deməkdir. Mən Azərbaycanca kəsə sayılır. Mənim riyaziyyat çox güclüdür axı. 4'də 3 də qardaş bu. 3'də 4 deyil. 4'də 3'dür bu. Hə. 4'də 3 uzunluğunda olan sleeve'lər bu il nədir? Populyardır. Yəni yenə qaydaya gələcəm. Normalda məxrəc birdən böyük olanda bu S qəbulu. Quarter, quarters olur. Third, thirds olur. Okay. Amma bu quarter, iminli bu quarter'a aid. Özündən sonra direkt, of mof yox ha. Direkt gələn isim varsa, yəni o ismi təyin eləyirsə, mən bunu S ilə verməyəcəm. Təbii ki, arxasıca gələn bu length, bu elə belə söz, yəni sadəcə uzunluğu olan bu anlam ifadə edir. Onu da cəmləndirməyə ehtiyac yoxdur. Yəni sözün özünə verilməyəcək. Bizə lazım olan budur. Ha, onu istəyərsən cəmləndirərsən, istəyərsən cəmləndirməyərsən, öz kefindir. İndi atıram da. Təkdə verəsən, cəmdə verəsən. Çünki bu da 4'də 3'lük deyir. Okay? 4'də 3'lük. Çünki defislidirsə, lıq hardasa bir məna çıxır. Okay? 4'də 3'lük sleeve'lər nədir? Uzunluğu olan sleeve'lər nəsə məşhurdur. Uzun sözün qısası. Buradan biz nəyi öyrəndik? Quarter'a aiddir. Məxrəc, surət birdən böyük olsa da belə, siz quarter'ı cəmləndirmirsiniz əgər üstəgəl isim varsa. Okay? O görə bunu A işarəliyəm gedir. Gələk bu birisine baxaq. 0, 0, point. Point gördüsə bu decimaldır. Okay? 5, 6. Amma decimallar istəyir birdən kiçik olsun, istəyir birdən böyük olsun. Fərqi yoxdur. Təyin elədi isim cəmlənməlidir. Bu cəmlənməyib də səhvdir. Tamam. Bu səhvdir. 2, third görürsünüz. Yuxarıdakı 2 birdən böyük olduğuna görə aşağıdakı S-lər nədir? Cəmlənib. Amount. Amount da bu E ona aiddir. Hər şey düzdür. Amma bunun ikisi yoxdur deyə. İkisi nədir? S-i yoxdur deyə səhvdir. Niyə? Eyni şeydir. 2 ilə 3 eyni şeydir. İmtihası 2'ya görə aşağıdakı məxrəc S ilə cəmlənməlidir. İndi bir dənə bura fikir verin. Bu nədir? Bayaqçıdır. 4'də 3. Amma direkt ismi təyin eləmədiyi üçün, of ilə işləndiyi üçün mən bunun S-ni vermək məcburiyyətindəyəm. Tamam mı? 6,5 meters. 6,5. Bu 6 deməkdir, bu da yarım. Yəni 6,5 deməkdir. Birdən böyük olduğuna görə təyin etdiyimiz isim cəmlənir. 2, 4, 5. 2, 4, 5. 2, 4, 5. D variantı. Sonra some'a takılmıram. Bura takılacağım. Hundreds of miners. Determiner arada yoxdursa, of verirsənsə, direkt cəm isim görsənsə, soldakı hundreds, thousands, millions, billions. Yəni cəmlənməlidir, düzdür. Sonra 100, 1000, 1 million, billion fərq eləmirsən, 1 olmasın, 2 olsun, 5 olsun, fərqi yoxdur. Qardaş cəmləndirə bilməyəcəksən. Səhvdir. Several hundreds, eyni şey deməkdir. Hundreds of workers deməkdir. Okay? Determiner olmadığına görə birbaşa cəm isim gəlib, o zaman of'dan əvvəlki 100, nəysə bunlar cəmlənməlidir. Cəmlənibdir. Several, birinci bu times değil. Tamam mı? Times olsaydı hundreds of times olardı. Tamam mı? Hundreds of times. Yani kardeş direkt time'ı time elemeyiz. Yani əcəbi isə. Onu of'u götür. Several hundred times. Bir neçə yüz dəfə. Okay? Hal-hazırda belə olmalıydı. Yala bunu neyniyərdin? Bunu silərdin. Yenə də belə eləyərdin. Okay? Daha doğrusu hal-hazırda bax belə olmalıydı. Bax belə. Tamam mı?
of varsa. Of yoxdursa o zaman belə olsun. O da yoxdur. Hər halda yenə də səhvdir. Several hundred of görürsünüz. Of'dan sağda determiner yox. Yəni sadəcə ismi veribsə, determiner nədir? They, these, those, my, your, hər neysə. Və cəmdədirsə, solu da cəmlənir. Cəmləndirməyib, səhvdir 1-3-B variantı. Hundreds of miners, amma esi yoxdur. One rəqəm üstə ya. Hundreds, thousand cəmlənmir. 600, eyni şey burada da verildi. Hundreds cəmlənib, of thousands da cəmlənib, of people. Düzdür. Some hundreds, some'a baxmıram. Of bombs. Bu da düzdür, 4-5. Yəni səhərdən eyni şeylər fırlanır, caq o testdə, caq bu testdə. Eyni şeylər. Bax. Bayaq sleeve-dan da, şimdi koddan da. Eyni şeydir. Tamam mı? Yəni direkt isim gəldiyinə görə, okey. Quarter, nə olsun ki bu 3'dür, bu 4'dür. Tamam mı? Normalde bu cəmlənməli. Çünki bu birdən böyükdür. Amma üstə gəl direkt isim olduğuna görə biz cəmləndirmirik və sən niyə bunu iyəliyə salmalısan ki? Yəni, nə əlaqəsi var? Niyə iyəliyə salmalısan? Hələ bir şey yox. Yəni, kəsiri mən niyə iyəliyə salım? Yəni, sadəcə variant doldurmaq üçün verir. Hər neysə. 4'də 3 uzunluğu olan bir coat, palto, plaş, hər neysə. Şimdi kardeş bu buna ait. Tamam mı? Buna ait. De tək istəyir, amma bu qaqaş da cəmindədir. Anlatabildim nə deməksə? Cəmdədir. Cəmi də ilə təyin eləyə bilmədiyimə görə variant qalır A. Ümid edirəm cavablar üst-üstə ki, o 1-2 testi çıxmaq şərtlə o texnik səhv məndə həmişə olur. 2/3 yoxdur esim. Tamam mı? Qoy burada bir şey deyim sizə. Birdən sual olar. Çünki növbəti dərs verb agreement söhbətidir. Kəsir saylarında, əgər of-la işlənirsə, xəbər həmişə of-dan sonraki sözlə nədir? Uzlaşacaq. Yəni burada students-a görə were-dir, mile-a görə is-dir, field-a görə was. Ay müəllim, burada cəb isim var. Burada təkdir, niyə were-dir? Yəni əlaqəsi yoxdur. Tamam mı? Okey, təzdən başlayalım. İndi bunun esi yoxdur. Çünki 2 1-dən böyükdür. 1 düzdür. Çünki 7, bu da 10. 7 1-dən böyüksə aşağıdakı eslə cəmlənir. A third of the students, bu da düzdür. 3'də 1 deməkdir. 1'dən böyük deyil deyə burada es verməyə ehtiyac var. 1.5 hours 1,5 deməkdir. 1,5 və ondan təyin elədiyi isim cəmdə olmalı. Niyə? 1,5 kəsir saydır, 1-dən böyük olduğuna görə təyin elədiyi isim cəmlənir. 2.5 2,5 deməkdir. Təyin elədiyi isim cəmlənməlidir. Cəmlənməyib 2, 3, 4. Düzgün cavabdır. Wrong. 2 pounds a week. 2 pounds. Burası da düz, burası da düz. Yəni bir həftəyə 2 pound eləyir. 2'dən də sonra pound gəlsin, dollar gəlsin, nə gəlsin, isim gəlsin, cəmlənsin. 70 miles, 70'yə görə mile cəmlənibdir. An hour, bir sahada, bir həftəyə, bir aya, bir ilə bunlar belə işlənən. Burada görürsünüz, e'si yoxdur. Belə variantı səhvdir. Nəsə, 70 miles per hour, per week, 2 pounds. Hər şey düz, yadda saxlayın. Per'dən sonra əgər desə ki, per week, artiklına ehtiyac yoxdur. Amma sadəcə per'ü çıxartsa, mütləq burada verməz. Yəni həftəyə filan qədər eləyir. Tamam, a week ya da günə ya da nə bilim aya fərq yoxdur. A month. Amma per verirsənsə e'yə ehtiyacı per month, per week, per day beləsini aparmazsan. E'si yoxdur məsələn burada. Ona görə də səhvdir. In thousands rather than heç cümləni oxumağa ehtiyacı yoxdur. 100 amma 100 ya da 100 pounds olmalı. Hundreds of pounds olmalıydı. C'ni yadda saxla. 100 nə olsa da orada 1'siz çaşdırmasın. Bu 100 deməkdir. Və təyin elədiyi isim cəmlənməlidir. 100 pound 100 poundluq deməkdir. Əcəb eləyirsən, amma mütləq sayılan tək isim istəyir, amma ismi yoxdur. Nə də burada yoxdur. Deməli o da səhvdir. C variantımız düzdür. 2/3
Düzdür. Yenə də burada nə ilə uzlaşır xəbər? Ofdan sonraçı ilə, amma burada bayağı bir səhvlik var, fikir verdiniz. Nəysə, oralara gələrik. Two-thirds 2 budur. Birdən böyük oluna görə aşağıdakı s ilə cəmlənib. Bu düzdür. 1 in 3 men, yəni 1 out of 3 men. Bu mənim kitabımda deyil, mənim kitabım yoxdur. Michael Swan öz kitabında da deyir ki, xəbər o zaman tək də olar, cəm də olar. Amma imtahanda yes düşdü, belə bir şey qalasa çıxsa, siz tək cəm arasında qalsaz, siz elə təkə üstünlük verir. Çünki mən bizimkilərin bu qaydanı bilib bilmədiyini bilmirəm. Ona görə adam ağlına gəlir tək. Siz də elə təkə odaqlanın. Nəysə, burada da xəbər tək deyil, saxlayalım yadda. A third deyə bir şey yoxdur. Çünki 3-dən 1 deməkdir. 1 birdən böyük olmadan aşağıdakı cəmlənməməlidir, amma cəmlənib ikinci bir səhvdə nədir? Budur. Kəsr sayları of ilə işləndə xəbər ofdan sonraki ilə uzlaşır. Bu da was yox, were olmalıydı. Okay, bu səhvdir. 7/10. Okay. 7, bu da 10. Yuxarıdakı birdən böyük olacaq. Aşağıdakı s ilə cəmlənir. Yəni cəmlənir. Over mile. Mile'a görə də bu da düzdür. 4/5. 4'a görə bu cəmlənməli. Yəni məsələ budur. Yuxarıdakı surət birdən böyük oluna görə aşağıdakı məxrəc s ilə cəmlənməlidir. Cəmlənməyib. İkinci bir səhv də budur. The work. Of ilə işlənən kəsr sayları ofdan sonraki isimlə uzlaşmalıdır. Were yox, was olmalıdır. Yəni 1, 2, 4 A variantımız düzgün cavabdır. Əlaqə şey xoşuma gəldi testlər. Only few deyə bir şey yoxdur. Only a few, only a little, just a few, just a little. Belə olmalıydı. Birinci buradan səhvdir. 3 were just 100. Sorry, there were just 100 of them. Onlardan sadəcə 100 dənəsi var idi. Düzdür. Qeyri-adi bir şey yoxdur. 6,000 people, 6,000 adam. Adam da cəmlənib, xəbər də cəmlə, bu da düzdür. Bizdən wrong is 100 of sheep. Sheep burada təkdədir, yox. Tək də olsaydı, heç olmasa qabana s olardı. Yoxdur, heç nə yoxdur. Deməli, bu cəmdən. Cəmdədirsə, of da vermisənsə, soldakını da cəmləndirməlisən, cəmləndirmədiyinə görə. Səhvdir, 1-4. Səhvdir, more than 100. 100 people. 100 bu deməkdir. Ondan da sonra isim gəlində cəmlənir. Bu da hər şey düzdür. Və nəhayət son 2 test. 3.5 times, okay, 3.5 ne deməkdir? 3.5 half budur, 3 də budur. Hər halda birdən böyük olduğuna görə təyin elədi. İsim nədir? Cəmdədir. She's been waiting for 1.5 hour. 1.5 1.5 deməkdir. Birdən böyük olduğuna görə təyin elədi. İsim cəmlənməlidir. The half book, yox, half the book olmalıydı. Dedik, əgər half determinerdirsə, üstə gəl isim varsa determinerdir, yəni təyin edicidir, ismi təyin eləyir. O zaman xahiş edirəm bu halfın qabağında the article ümumiyyətcə heç nə verməyin. Bu da səhvdir 2-3. Bizdən düzü istəyir. Half the time, vaxtın yarısını aparır. Time burada ölçü vahidi deyil. Ölçü vahidi nədir? A mile, a day, a week, an hour, okay? A meter, a kilometer, hər neysə, a kilo. Budur. Yəni vaxtın yarısını sən də bilsən ki, əgər hər hansı bir ismin, yəni ölçü vahidi olmayan hər hansı bir ismin yarısı deyəndə, məsələn, bookdur, time'dır, insanlardır, fərqi yoxdur. Half the ya da half of the. Then yenə this, those, that, my, your, his, her, bunlardan da verə bilərsən. Nəysə, bu da düzdür. 1-4. 1-4 var. 1-4-5 gəlir. 2.5, bəli, 2.5. 2.5 demir. Yəni, a half 0.5 bunu yadda saxlayın. Bu nə deməkdir? 1-i 2-yə böləni 0.5 edir. Bu nə deməkdir? A half deməkdir. 1-i də 2-yə böləni 0.5 edirsə, a half da 0.5 deməkdir. Yəni, a half gördürsə 0.5 deməkdir. 2 nədir? 2 deməkdir. Birləşdi oldu 2.5. Kəsr sayı birdən böyük olduğuna görə təyin etdiyi isim cəmlənməli, cəmlənibdir. Yəni, 1-4-5. Düzgün cavab C. Və nəhayət şükranlarımı sunuyorum. Düzgün cavabı sizə several. Bax, of verib, ofdan sonraki isim cəmdədir. Onda bunu da cəmləndir. Bu da səhvdir. A 2/3 olmalıydı. Çox gözəl S yazdım burada. Niyə? 2 birdən böyük olan 3-ə cəmlənməli idi. 3/4 hər şey burada düzdür. Of the data. Of the data. Niyə? Baxın, oflu olduğuna görə quarters'dan S-i düşürməm. Ay müəllim, niyə bəs S veririk? Çünki yuxarıdakı birdən böyük olanda aşağıdakı S ilə cəmlənir. Gələ bura 5 millions.
rəqəmdən sonra million, thousand, hundred, nə bilim billion bunlar cəmlənmir. He arrived firstly deyə bir şey yoxdur. O birinci gəldi demək istəyirsənsə, yəni birinci yerdə o gəldi demək istəyirsənsə, he arrived first deyəcəksən. Yox, o ilk dəfə gəldi deməksənsə, yəni çatdı. He first arrived in 1900-ci ildə. Belə bir şey deyirsən. Hər halda burası səhvdir. For one and a half. Buradan da bir səhvlik var. Nədir bu səhvlik? One and a half, one 1 deməkdir. A half 0,5, yəni oldu, sorry, 1,5. Okay, və ondan sonra gələn isim də cəmlənməlidir, cəmlənməyib. Bu da səhv, bu da səhv, bu da səhv. Və düzgün cavab C variantıdır. Belə, arkadaşlar, hər birinizə uğurlar. Sağ olun, var olun, hələlik.